Salam. Mən Həşimova Arşar Rızaqızı, elektromexanikə kafedrasının dosenti, qeyri-ənənəvi enerji istehsalı fənnindən bugünkü mühazirə dərsimi sizə təqdim edəcəyim. Mühazirənin mövzusu külək elektrik qurğularında istifadə olunan elektrik maşınlarıdır. Külək elektrik qurğularında tətbiq olunan və elektrik enerjisini hasil edən sistemləri yaradacaq, aşağıdakılar mütləq nəzərə alınmalıdır. Birincisi, istehsal olunan elektrik enerjisinin növü, yəni həmin elektrik enerjisinin hansı gərginlikdə, sabit gərginlikdə və yaxud da ki, dəyişən gərginlikdə hazırlanması, yəni istehsal olunması nəzərə alınmalıdır. İkincisi isə, istehsal olunan elektrik enerjisinin istifadə edilmə xarakteri nəzərə alınmalıdır. Yəni, həmin istehsal olunan elektrik enerjisi hansı elementi təchiz etmək üçün, akkumulyator bateriyalarını doldurmaq üçündür və yaxud da ki, başqa demək, üsullarla akkumulyasiya edilməlidir və yaxud da ki, elektrik enerjisini dəyişən cərəyanın tutaq ki, şəklində istehsal olunması nəzərə alınmalıdır. O, və yaxud da ki, həmin elektrik enerjisi istehsal olunandan sonra onun elektrik şəbəkəyə verilməsi nəzərə, mütləq nəzərə alınmalıdır. Ümumiyyətlə, demək ki, bütün stansiyalarda elektrik enerjisinin istehsalı mexaniki enerjini elektrik enerjisinə çevirən generatorlar vasitəsilə yerinə yetirilir. Generatorlar, demək, müxtəlif generatorlar var. Demək, sabit cərəyan generatorları və dəyişən cərəyan generatorları. Dəyişən cərəyan generatorları özləri asinxron generatorlarına və sinxron generatorlara bölünür. İndiki zamanı müasir dövrdə elə indiyə kimi bütün dünya alimləri hələ yeganə bir fikrə gələ bilməmişlər ki, külək elektrik qurğularında hansı generatorlar tətbiq olunmalıdır. Ona görə də hər üç generatoru, yəni sabit cərəyan generatorunu, sinxron generatoru və asinxron generatorun əvvəlcə xüsusiyyətlərini, çatışmayan üstün cəhətlərini xarakterizə edək, sonra onların müqayisə edərək, hansının daha üstünlüyə malik olması haqqında fikir yürüdərək, həmin demək, generatorun seçilməsinin əlverişli olduğunu demək, göstərmək olar. İlk növbədə sabit cərəyan generatorları haqqında məlumat verək. Sabit cərəyan generatorları bildiyimiz kimi həmin generatorlarda tərpənməz hissə, yəni stator adlandırılan demək, aşağı qütbli qütblər, fırlanan hissə isə, yəni rotorda lövbər qəbul edilmişdir. Tərpənməz hissə olan demək, qütblərdə təsirlənmə yerinə yetirilir, yəni təsirlənmənin maşının təsirlənməsini yerinə yetirilir və burada təsirləndirici kimi ya sabit maqnitdən istifadə olunur, ya da ki, demək, təsirlənmə dolaqlarını həmin aşağı qütblərə qeydirməklə təsirlənmə dolaqlarından müstəqil şəbəkədən və yaxud da ki, lövbərə paralel qoşulmaqla demək, maşın təsirləndirilir. Ümumiyyətlə, külək elektrik qurğularında istifadə edilməsi, yəni paralel təsirlənən generatorların istifadə edilməsi məqsəd yönlüdür. Çünki bu zaman təsirlənmə dolağına xarici mənbədən heç bir sabit gərginlik vermək lazım gəlmir. Yalnız lövbərə paralel qoşulmaqla demək, həmin təsirlənmə, maşının təsirlənməsi yerinə yetirilir. Sabit cərəyan generatorları konstruktiv cəhətdən biraz mürəkkəbdir. Yəni, həmin demək, sabit cərəyan generatorlarında onun demək, rotorunun, yəni lövbərin fırlanmasının sürəti küləyin sürətindən asılı olaraq müəyyənləşdirilir. Bundan başqa, demək, maşında yaranan fırladıcı, yəni fırladıcı momentlə və güc, tormozlayıcı güc momentinin balansı əsasında həmin maşının demək, sürəti təyin edilir. Yəni, bu balansın, yəni fırladıcı momentlə, tormozlayıcı güc momentinin balansından maşının sürəti müəyyən edilir. Ona görə də əgər maşının gücü artırsa, bu zaman həmin maşının, yəni generatorun fırlanma sürəti azalmış olur. Məlumdur ki, fırlanma sürəti azaldıqda həmin generatorun hasil etdiyi elektrik hərəkət qüvvəsinin qiyməti də az olur. Çünki məlum ifadəyə əsasən, yəni J bərabərdir, sabit əmsal K vurulsun, maqnit seli vurulsun, demək maşının generatorun sürəti.
Eğer sürat azalmışsa, demek elektrik hareket qüvvəsi de azalmış olur. Bu isə maşının çatışmayan cəhətidir. Digər çatışmayan cəhət isə maşında kollektor fırsat sisteminin olmasıdır. Məlumdur ki, kollektor fırsat sistemi olduqda maşının həm qiyməti bahalaşır, həm də kollektor fırsat sistemi, ümumiyyətlə kollektor eğer koyulubsa maşında, onun işini mürəkkəbləşdirir və çətinləşdirir. Bu da maşının konstruksiyasının daha mürəkkəbləşməsinə və onun qiymətinin baxılaşmasına gətirib çıxarır. Bu isə digər demək, çatışmayan cəhətdir. Ümumiyyətlə demək olar ki, fırsat kollektor fırsat sistemindən istifadə olduqda digər çatışmayan cəhət isə həmin fırsatların mütəmadi olaraq həmin fırsatlara qulluq edilməsidir. Yəni maşın işləyən zaman, yəni generator işləyən zaman onun fırsatları demək olar ki sıradan çıxa bilər, yəni yeyilə bilər. Ona görə də mütəmadi olaraq həmin sabit cərəyan generatorlarda qulluq edən demək, personal bu fırçaların dəyişdirilməsini demək, yerinə getirməlidir. Beləliklə biz görürük ki, sabit cərəyan generatorlarının demək, külək elektrik qurğularında istifadəsi zamanı belə çatışmayan cəhətlərin olması həm də sabit gərginlikli enerjinin sonradan tələbatçıları və dəyişən gərginliklə qidarlanan tələbatçıları qidarlandırmaq üçün mütləq onun dəyişən gərginliyə çevirmək üçün invertordan istifadə olunması görür ki, sxemi bir qədər qəlizləşdirir və bahalaşdırır. Ona görə də hal-hazırda sabit cərəyan generatorlarından istifadə olunmaqla elektrik enerjisinin istifadəsi əsasən akkumulyator batareyalarının doldurulması üçün istifadə olunur və bu akkumulyator batareyaları da küləksiz havada ehtiyat enerji mənbəyi kimi tələbatçıları qidarlandırmaq üçün istifadə olunması nəzərdə tutulur. Beləliklə biz görürük ki, sabit cərəyan generatorlarının külək elektrik qurğularında istifadə olunması o qədər də məqsəd yönlü deyildir. Belə sabit cərəyan generatorlarının adətən gücü 10-20 kilovata qədər olan külək elektrik qurğularında istifadəsi əlverişlidir ki, bu da belə qeyd etdiyimiz kimi akkumulyator batareyalarını doldurmaq üçün nəzərdə tutulur. Digər generator dedik ki, dəyişən cərəyan generatorlarımız sinxron generatordur. Sinxron generator bildiyimiz kimi həm külək elektrik stansiyalarında, həm də digər stansiyalarda, yəni elektrik enerjisini istehsal edən su elektrik stansiyalarında, istilik elektrik stansiyalarında və digər stansiyada istifadə olunur. Ona görə də demək ki, yəni sinxron generatorun xarakterik xüsusiyyətlərini araşdıraq və onun üstün və çatışmayan cəhətlərini gedirik. Sinxron generatorlar demək özlərinin rotorlarının quruluşuna görə, konstruksiyasına görə iki cür olurlar. Aşağı qütbli sinxron generatorları, qeyri-aşağı qütbli sinxron generatorları. Sinxron generatorlarda təsirlənmənin ya sabit maqnitlə yerinə getirmək olur, ya da təsirlənmə dolağını, rotorda yerləşdirilmiş təsirlənmə dolağına xarici sabit cərəyan mənbəyindən sabit cərəyan verməklə maşını təsirləndirmək olar. Lakin hal-hazırda belə sinxron generatorlarda xarici mənbədən maşını təsirləndirmək üçün cərəyanın verilməsi məqsəd yönlü deyildir. Çünki burada həm itkilər artır, həm də fırçak kontakt sistemi vasitəsilə həmin sabit gərginlik maşının təsirləmə dolağına verildiyinə görə bayaq qeyd etdiyimiz kimi mütəmadi olaraq həmin fırçak kontakt sisteminə xüsusi nəzarət edilməlidir. Bu demək, maşının çatışmayan cəhətidir. Ona görə də son illər ərzində demək belə nəzərdə son 10 illiklər ərzində belə fikrə gəlmişlər ki, sinxron generatorların istifadəsi zamanı onlarda təsirlənmə sistemini kontaktsız elektromaqnitlər vasitəsilə və yaxud da ki, sabit maqnit vasitəsilə yerinə getirilməsi daha məqsəd yönlüdür. Sonuncu 10 illiklər ərzində sabit maqnitlər kimi sinxron maşını təsirləndirmək üçün neodim materialından istifadə olunur. Həmin material nadir tapılan, yəni qazıntı halında olan materialdır, yəni metaldır və o sinxron generatorda sabit maqnit kimi istifadə edildikdə həmin maşının fırlanma sürəti o maqnitin, yəni sistemindən asılı olmayaraq daima demək qoşulu vəziyyətdə bir dırnaq arasında desək qoşulu vəziyyətdə qalmış olur və bu zaman maşının sürətinin dəyişməsinə yəni təsir göstərmir və bu zaman dedik ki, lap kiçik sürətli
küləklərlə isə, yəni sürəti kiçik olan küləklərdə də külək elektrik qurğusu işləyir və bu külək qurğusu işləyən zaman güc hasil eləməyə başlayır və həmin güc nominal gücdən aşağı güc olduğuna görə onu akkumulyator batareylarını doldurmağa imkan verir. Digər tərəfdən dedi ki, sabit sinxron maşınların demək iş prinsipi zamanı, yəni onların işləməsi zamanı, onlarda əgər sabit maqnitdən istifadə olunmazsa, təsirləmə dolağından istifadə olunmazsa, bu zaman itkilər yaranır. Həmin itkilərin demək çox olmazsa, maşının faydalı iş əmsalının aşağı düşməsinə səbəb olur. Ona görə də hal-hazırda sinxron generatorların külək elektrik qurğularında istifadəsi zamanı sabit maqnitlər təsirlənməsi daha məqsəd yönlüdür və bu zaman maşının faydalı iş əmsalı xeyli yüksəlmiş olur. Üçüncü demək, generator qeyd etdiyimiz kimi asinxron generatordur. Məlumdur ki, asinxron generatorlar öz rotorlarının quruluşuna görə iki cür olurlar. Faza rotorlu asinxron generatorları və qısa qapanmış rotorlu asinxron generatorları. Hər ikisindən külək elektrik qurğularında istifadə olunması mümkündür. Ancaq qısa qapanmış rotorlu asinxron generatorlarının istifadə etdikdə məlumdur ki, ümumiyyətlə asinxron maşın generator rejiminə keçdikdə onun rotorunun fırlanma sürətini, demək, maqnit sahəsinin fırlanma sürətindən böyük olmalıdır ki, o generator rejiminə keçə bilsin. Ona görə də onun animum generatoru onun rotorunun fırlanma sürətindən böyük sürətlə fırlandıqda generator rejiminə keçir və elektrik enerjisi istehsal etməyə başlayır. Belə generatorların demək, istifadəsi zamanı maqnit sahəsinin yaradılması əsas məsələdir. Maqnit sahəsini yaratmaq üçün qısa qapalı rotorlu asinxron generator demək, kondensator batareylarından istifadə olunur və həmin kondensator batareyaları vasitəsilə maşının maqnitləşdirici cərəyanı əldə edilir və bu zaman maqnit sahəsi yaranır. Həmin maqnit sahəsi rotorla birlikdə fırlanaraq, demək, rotorla stator arasındakı hava aralığında fırlanaraq, demək, stator dolaqlarını kəsir və həmin stator dolaqlarda elektrik hərəkət qüvvəsini induksiyalayır. Və beləliklə biz görürük ki, asinxron maşında, yəni qısa qapanmış rotorlu asinxron maşını generator rejimində işlətdikdə, demək, külək elektrik qurğularında onun istifadəsi əlverişlidir. Lakin çatışmayan cəhət ondan ibarətdir ki, belə külək elektrik qurğularında istifadə olunan demək, asinxron generatorlarının çıxış parametrlərinin stabilliyini demək, nəzərə almaq lazımdır. Yəni, çıxışda hasıl olan gərginliyin, amplitudunun və tezliyinin stabil qiymətə malik olması üçün demək, həmin külək elektrik qurğularında bəzi tənzimləmə sistemləri nəzərə alınmalıdır. Əgər tənzimləmə sistemləri nəzərə alınmırsa, demək, burada mütləq çevirici qurğu qoyulmalıdır ki, həmin çeviricilər vasitəsilə çıxışda alınan gərginliyin hər amplitudu, həm də demək, onun tezliyi stabil qalsın. Digər məsələlərə gəlib çatdıqda isə, yəni onun faydalı iş əmsalına gəlib çatdıqda deyirik ki, demək olar ki, faydalı iş əmsalı sinxron generatorun faydalı iş əmsalına yaxındır, eyni ola bilər. Həm statorda, həm rotorda olan itkilər asinxron maşında olduğu kimi sinxron maşında da həmin itkilər var və faydalı iş əmsalı təqribən eyni qəbul edilə bilər. Ümumiyyətlə, demək, hazırda sabit cərəyan, qeyd etdiyimiz kimi, sabit cərəyan generatorları yalnız gücü 20-10 kW olan külək elektrik qurğularında istifadə olunur və burada çıxışda, demək, sabit gərginlik almaq üçün, demək, həmin çeklər geniş istifadə olunur. Lakin bildiyimiz kimi, sabit gərginlikli külək elektrik batareya generatorları sabit gərginlikli olan külək elektrik qurğularında, demək, kiçik güclü külək elektrik qurğularında istifadə olunur və belə gərginlik, demək, generasiya sistemləri ilə biz əvvəlki sxemlərimizdə tanış olmuşduq. Yəni əvvəlki mövzularımızda, əvvəlki dərslərimizdə, demək, tanış olmuşduq və onlar haqqında geniş strukturlar haqqında, yəni generasiya sistemləri haqqında geniş məlumat vermişdik. Qeyd etmək istəyirəm ki, hal-hazırda
Amerika Birleşmiş Ştatlarında bütün külək elektrik stansiyalarında istifadə olunan sinxron generatorlardır. Və sinxron generatorlar vasitəsilə onlar sinxron generatorlara daha üstünlük verirlər. Lakin Avropada isə həm demək sinxron generatorlardan, həm də asinxron generatorlardan geniş istifadə olunur. Təqribən 50-nin 50-nə nisbətində demək belə generatorların istifadəsi Avropada demək müxtəlif firmalar tərəfindən istehsal olunan külək elektrik qurğularında demək istifadə olunur. Asinxron maşının demək qeyd etdiyimiz kimi generator rejiminə keçməsi üçün məlum məsələdir ki, onun demək fırlanma rotorunun fırlanma sürəti qeyd etdiyimiz kimi maqnit sahəsinin fırlanma sürətindən böyük olmalıdır. Demək asinxron maşın generator rejimdə işləyərkən elektrik enerjisini istehsal edir. Onu demək güclü enerji şəbəkəsindən ötürür. İstehsal olunan elektrik enerjisi həmçinin enerji sistemi ilə əlaqəsi olmayan fərdi tələbatları qidalandırmaq üçün demək qəbul istifadə edilə bilər. Bu zaman həmin külək elektrik qurğuları, yəni külək elektrik stansiyası demək ya hazırlanmalıdır, ya inşa edilməlidir. Sistemə işləyən demək külək elektrik stansiyası kimi ya da fərdi tələbatları qidalandıra bilən fərdi külək elektrik stansiyası kimi demək işləməlidir. Bu zaman belə strukturlardan, yəni sxemlərdən istifadə olunur. Belə sxemlərlə biz sizinlə əvvəlki mühazirələrimizdə tanış olmuşduq. Yəni müxtəlif generasiya sistemlərini sizinlə araşdıran zaman belə demək struktur sxemlə tanış olmuşduq və burada bildiyimiz bir külək mühərrikidir. Bu ya sinxron generatordan istifadə olunur, ya asinxron generatordan istifadə olunur. Əgər buradan sinxron generator deyib, asinxron generatordan istifadə olunursa, aydın məsələdir, küləyin sürəti stabil deyil. Yəni, burada küləy çarxının, yəni pərlərinin fırlanma sürəti demək qeyri-stabildir, yəni dəyişəndir və sonda demək, şəbəkəyə ötürülən gərginliyin, həm amplitudu, həm də tezliyi stabil qalması üçün demək, mütləq onu ya bu bir əvvəlki strukturda demişdik ki, ya pərlərin dönmə bucağını dəyişdirməklə böyle tənzim olunmalıdır, ya da tezlik çevrilisi, bayaq qeyd etdiyimiz kimi, hər tezlik çevrilisi qoymaqla, yəni nəzərə tutulmaqla, demək, şəbəkəyə verilən gərginliyin həm amplitudunu, həm də tezliyini stabil qiymətə gətirmək mümkündür. Demək, burada bilirik ki, belə struktur sxem, başqa müqayisə olmayacaq struktur sxemlərə nəzərən bir qədər sadədir. Burada yalnız bir dənə ədəd, demək, çeviricilərin istifadə edilməklə şəbəkəyə ötürülən demək, gərginliyin həm amplitudu, həm də tezliyi sabit qalmış olur. Qeyd etdi ki, əgər külək elektrik qurğusu və onunla eyni bağlı olan generatorun hasil etdiyi elektrik enerjisini şəbəkəyə ötürmək və şəbəkədən sonra həmin tələbatları elektrik veriliş xətti ilə qidalandırmaq mümkün olmadığından, onda yəni əl çatmaz yerlərdə, keçilməsi mümkün olmayan yerlərdə enerji sistemindən uzaq tələbatçıları qidalandırmaq üçün fərdi külək elektrik stansiyalarından istifadə edilir. Fərdi külək elektrik stansiyalarının sxemi, struktur sxemi şəkildə verilmişdir. Yəni deyirəm, külək elektrik qurğusudur, generatordur, akkumulyator batareyasına işləyir, yəni bu kontroller akkumulyator batareyasının boşalmasına və dolmasına nəzarət edir və onun lazımı açmaq və qoşmaq bu kontrollerdən istifadə olunur. Və sonra dedik ki, sabit gərginlikli demək ki, enerji, tələbatçılar tələb edirsə dəyişən gərginlik, onda inverter vasitəsilə dəyişən gərginliyə çevrilir və parametrlər, yəni çıxışda alınan parametrlər həm gərginliyin amplitudu, həm də tezliyi stabil olaraq həmin tələbatçıları qidalandıra bilir. Və beləliklə biz görürük ki, bu struktur sxem əvvəlki struktur sxemə nisbətən daha mürəkkəbdir, daha böyük çox avadanlıqlar istifadə olunur və belə bir qurğunun 1 kilovat gücünə, qoyuluş gücünə çəkilən xəz o bir sxemdən, yəni birbaşa şəbəkəyə və ya da sistemə işləyən struktur sxemdən bir qədər baha başa gəlir. Ona görə də belə sxemlərdən yalnız
enerji sisteminden, enerji şəbəkələr, elektrik şəbəkələrindən uzaq məsafələrdə yerləşən tələbatları qidalandırmaq lazım gəldikdə belə stansiyaların qurulması daha əlverişlidir. Və bu zaman deyirik ki, belə sxemlər vasitəsilə, yalnız invertor vasitəsilə, yəni bu invertorla kömək ilə demək, tələbatçıları külək çarxından çıxan və dəyişən fırlanma sürətində uyğun olaraq hasil edilən gərginliyi bu tələbatçılara demək, nominal gərginlikdə, nominal tezlikdə ötürməyə imkan verir və onun çıxışda, yəni invertorun çıxışında həmin gərginliyin amplitudunu və tezliyini stabilləşdirməyə heç bir demək, ehtiyac qalmır. Bu sxemlərə gəldikdə isə bayaq qeyd etdik ki, asinxron generatordur demək. İstifadə eləməklə külək elektrik qurğularında həm faza rotorlu asinxron maşınından, həm də qısa qapanmış rotorlu asinxron maşınından istifadə etmək olur. Demək, əgər asinxron maşının bildiyimiz kimi onun rotoruna çıxışına sabit gərginlik verməklə onu təsirləndirmək mümkündür. Amma nəzərə almaq lazımdır ki, həmin sabit cərəyanla, həmin təsirlənmə dolağını, yəni rotordakı dolağı təsirləndirmək lazım gələndə mütləq demək, ora fırça kontakt sistemindən, yəni kontakt həlqələr vasitəsilə rotor dolaqlarına həmin sabit gərginlik verilməlidir. Və bu da deyirik ki, bu bir qədər bu kontakt həlqələrin, fırça kontakt sisteminin olması, demək, maşına daima, yəni bu generatora daima mütəbadi qulluq tələb edir və həm də burada itkilərin yaranmasına səbəb olur. İtkilər, çoxlu miqdarda itkilərin yaranmasına səbəb olur. Ona görə də demək, bunu aradan qaldırmaq üçün Avropada olan qabaqçıl firmalar qısa qapanmış rotorlu, asinxron generatorlu külək elektrik qurğusuna daha üstünlük verirlər və qeyd etdiyimiz kimi burada maqnitləndirici cərəyanı yaratmaq üçün kondensator batareylarından istifadə olunur. Həmin kondensator batareyları külək elektrik qurğusunun generatorunun gücünə uyğun olaraq hesablanır və həmin stator dolaqlarına paralel olaraq qoşulur. Diqqətinizə görə çox sağ olun.